Dövlət icbari şəxsi sığorta üzrə toplanan vəsaitdən şəhid ailələri və müharibə əlillərinin sosial müdafiəsi üçün istifadə edəcək. Bu məqsədlə ölkədə sığorta ehtiyatları yaradılır, sığorta vəsaitlərinin formalaşdırması bundan sonra yeni qayda ilə müəyyən ediləcək. Dövlət icbari şəxsi sığorta üzrə yeni qaydalar müəyyən edilib. Nazirlər Kabinetinin təsdiq etdiyi yeni qaydalara görə, hər il sığorta haqları üzrə illik daxil olmaların proqnozunun 5% hissəsi sığorta ehtiyatına yönəldiləcək. Hər ilin sonunda sığorta vəsaitinin istifadə olunmamış qalığı, sığorta ehtiyatı və onun depozitə yerləşdirilməsindən əldə edilən gəlir şəhid ailələr və müharibə əlillərinə sərf olunacaq. Əgər sığorta ehtiyatına yönəldilən məbləğ hər hansı bir il üzrə illik daxil olmanın proqnozunun məbləğinə bərabər olacaqsa, bu halda ondan da əlavə qalan vəsait müharibə ilə qədər 50 müəyyən edilmiş şəxsə və şəhid ailələrin sosial müdafiəsi və təminatı ilə bağlı tədbirlərə yönəldiləcək. Yəni bu həm vətəndaşlara ödənilən, yəni sığorta ödənişi alma hüququ olan şəxslərə ödənilən sığorta ödənişinin davamlılığının təmin edilməsini, bununla da vətəndaş məmnunluğunun artırılmasını xidmət edəcəkdir. Həm də həssas kateqoriyadan olan şəxslərin sosial müdafiəsi daha da gücləndirilməsinə kömək göstərmiş olacaq. Sığorta ehtiyatından istifadə istiqamətləri də göstərilib. Yeni qaydaya əsasən sığorta vəsaiti hərbi qulluqçular, məhkəmə və hüquq mühafizə orqanları işçiləri, diplomatik xidmət əməkdaşları ilə bağlı ödənilən dövlət icbari şəxsi sığorta haqları və kreditlər, həmçinin sığorta ehtiyatının banklarda depozitə yerləşdirilməsindən əldə edilən gəlirlər qanunla qadağan edilməyən digər mənbələr hesabına formalaşır. Sığorta ehtiyatı bankda depozit kimi yerləşdirilə bilər, amma bu banklar da müəyyən tələblərə cavab verməlidir. Beynəlxalq reytinq agentlikləri tərəfindən ölkə üzrə verilmiş reytinqdə maksimum 2 pillə aşağı olan banklarda və Azərbaycan Respublikasında fəaliyyət göstərən və aktivlərin həcminə görə ilk 5-likdə yer alan banklarda biz bu vəsaitləri depozitə yerləşdirə bilərik. Və eyni zamanda da bir bank üzrə də qoyulacaq depozitin məbləği həmin bankın kapitalının 20%-dən çox ola bilməz. Bu da həmin vəsaitin hər il qoyulacağına görə müxtəlif illərdə müxtəlif banklara da qoyulmasını mümkün edir. Qeyd edək ki, sığorta olunanlar və sığortalıların uçotunun aparılması, sığorta ödənişlərinin verilməsi, sığorta ehtiyatlarının yaradılması, artırılması və digər işlərin görülməsi Dövlət Sosial Müdafiə Fondu tərəfindən həyata keçirilir. Zümrüd İbrahimova, İlkin Cəbiyev, ATV Xəbər.